2018-ci ildə boşanmaların sayı 12.396 nəfər olub. 2017-2016-da isə bu rəqəmlər bir qədər az olub. Təbii ki, artan silsilə davam edir. Ümumiyyətlə, boşanmaların səbəbi 2018-ci ildə əsas səbəblər nə olub? Sözsüz ki, burada sosial məsələlər, işsizlik də ön plandadır. Amma konkret olaraq, yəni sizdə olan məlumatlara görə, hesablamalara görə əsas səbəblər hansılardır? Əvvəl onu qeyd edim ki, boşanma cəmiyyətin əzəli problemlərindən biridir. Yəni, insan dünyaya gəlişin zəruri olduğu kimi boşanmalar da qeyri-ixtiyari baş verən proseslərdir. Yəni, onun qarşısını almaq iqtidarında deyil hər iki cəmiyyət. Yəni, çünki bunu yaradacaq səbəblər müxtəlifdir. Konkret olaraq biz deyə bilməliyik ki, boşanmalara səbəb sırf sosial problemlərdir, sırf xəyanət faktorlardır və s. və ilaxır. Bunu yaradacaq bir çox səbəblər var. Müxtəlif, nə qədər ailələr varsa, o qədər də problemlər var, bilirsiniz. O qədər də eyni zamanda boşanmalara səbəb var. Daha çox, belə deyək, statistika onu göstərir ki, daha çox boşanmalara səbəb, təbii ki, sosial problemlərdir. Bu da dövlətimizin problemlərindən biri əslində. Çünki işsizlik, ailənin maddi təminatı və s. və ilaxır artıq ailədə münaqişələrə səbəb olur. Bir də bir faktor da var ki, bizdə ənənəvi olaraq kişilər xanımlarının işləməyini istəmirlər. Beləcə də avtomatik olaraq işləyən qüvvə, ailəyə pul gətirəcək qüvvə bir tərəfdən ixtisara düşmüş olur. Və kişi də təbii ki, ailənin təminatını bilirsiniz ki, hər şey bahadır, bu dəqiqə təhsil özü belə pul tələb edir. Uşaqların bağçaya yerləşdirilməsi. Təbii ki, bunun belə deyək, qanun çərçivəsində deyirlər ki, yəni ki, qanunda məsələn məktəbə götürmək üçün uşaqlara pul tələb olunmur, bağçaya uşaq qoymaq üçün pul tələb olunmur, amma gəlin faktlara baxaq. Bir uşağı bağçaya götürmək üçün bağça müdürləri 150, 200, 300, hətta bəzən 400 manat pul istəyir valideynə. Amma valideyn uşağı bağçaya yerləşdirmək üçün, əgər özünün sosial təminatı belə deyək, aşağı səviyyədədirsə, özünü gücünə dolandırırsa, uşağını bağçaya qoyub adam işləmək istəyir tutan xanımlar. O pulu hanı tapıb verməlidir bağçaya ki, özləri bir geçsin bir ailəyə, qatqısı olsun, maddi tərəfdən qatqısı olsun. Belə deyək, Azərbaycanın siz maddi tərəfdən istiqamətləndiriniz. Azərbaycan elə bir dövrləri olub ki, indikidən daha pis olub vəziyyət. Eyni zamanda digər ölkələrdə var ki, bizim qədər normal yaşamırlar. Amma onlarda boşanmalar bu qədər deyil və onlar da maddiyyata bağlanmırlar. Sizcə Azərbaycanda nə fərq edir ki, biz maddi tərəfə bu qədər bağlayırıq boşanmalar? Baxın, bizdə nə hüquq tam dolğun olaraq öz belə deyək, işini görə bilir. Nə də ictimai qınaq, yəni ictimai mexanizmlər öz işini doğru, düzgün həyata keçirə bilir. Məsələn, əvvəlki illərlə müqayisə eləsək, laq, siz dediyiniz ki, laq, əvvəlki ənənəvi olaraq, tutan 20 il, 30 il bundan da bax ki, bizim böyüklərimizin qurduqları ailələr, onların üzləşdiyi çətinliklər və s. Onlarla müqayisə eləsək, dövrdə biraz fərqliliyi var. İnsanlar daha çox, o dövrə nisbətən daha çox sosiallaşıblar. Yenə də yetərli deyil təbii ki, istəyərdim ki, daha çox sosiallaşsınlar, ictimailəşsinlər, siyasiləşsinlər hətta. Çünki siyasiləşmiş toplumlarda problemlərin həlli yolları daha rahat çözülür. Nəinki əvvəlki dönəmlərdə. Əvvəlki dönəmlərdə sadəcə ictimai qınaq daha çox oldu. Və bir də siz müqayisə edirsiniz bizdən daha aşağı toplumlarla. Məsələn, qərb cəmiyyətlərində bir çox inkişaf mərhələlərinə keçirir, ailə institutunun özündə belə, ailənin qorunmasının istiqamətində belə bir çox inkişaf mərhələləri keçirirlər. Müxtəlif badirələr atladırlar, müxtəlif problemləri müxtəlif istiqamətlərdən çözməyə çalışırlar və nəhayət bunu hüquqla tənzimləyiblər. Artıq onlarda boşanma prosesi uzun bir prosesdir və boşanmaya qərar verən cütlüklər ən azından bir oturub beş fikirləşirlər ki, boşanmağa bu prosedurlardan keçməyə və s. Yəni, hətta onlara verilən boşanma sürəsində belə
düşünməyə vaxtları olur, dəyərləri müqayisə eləməyə, tərəziyə qoymaq, ölçməyə belə vaxtları olur. Yəni, düşünürlər ki, bu boşanma ani qərar veriblər, yoxsa həqiqətən də düşünülmüş bir şeydir bu boşanma. Buna getsinlər və yaxud getməsinlər. Şərq cəmiyyətlərində, bilirsiniz ki, məsələn, İslam ölkələrində nikah dini qayda ilə olur və dini müqavilə, belə deyək, bizim dildə desək, müqavilə, nikah müqaviləsi olur və orada şərtlər də çox ağırdır. Boşanma üçün kəbinin dağılması üçün bir sıra şərtlər qoyur və uzağa getməyə yaxın İranda bilirsiniz ki, olardı qanuni nikah kəbin hesab olunur. Bu kəbinə görə oradakı müqaviləyə əsasən tərəflər bir-birlərinə müəyyən məbləğlər qoyurlar ki, boşanma vaxtı tutalım, sən mənə 40 sikkə verəcəksin. 40 sikkə də bizim pula çevirilərində təsəvvür edin, nə qoydu bir məbləğ verir. Hər cütlükdə buna getmək istəmir təbii ki. Ona görə də çalışırlar ki, ailəni qorusunlar, dağıtmasınlar. Əslində, boşanma şərtlərinin ağırlaşdırılması olarsa, ki, mən onun tərəfdarıyam, bu yaxınlarda bununla bağlı böyük bir yazı yazmışdım ki, boşanmaların qarşısını alınmaq üçün mütləq birinci növbədə boşanma prosedurlarını ağırlaşdırmaq lazımdır. Və mütləq boşanma, necə ki, ailə quranda tibbi müayinədən keçirdirlər, orada da boşluqlar var. Mən tərəfdarıyam, məsələn, tibbi müayinədə mütləq tərəflərin psixoloji hazırlığı, ailəyə psixoloji hazırlığı da yoxlansın və bu barədə rəy verilsin. Hazır deyirlərsə, onlarla psixologlar söhbət aparsınlar. Eləcə də boşanma vaxtı tərəfdarıyam onun ki, o prosedurda hakimlərlə yanaşı psixologlar fəaliyyət göstərsinlər və o psixologlar da boşanmağa qərar verən insanlara bu yoldan çəkindirsinlər və yaxud da olur, ailədə müxtəlif səbəblər ola bilər ki, boşansınlar. Cavan insan belə impulsiv olur, ani qərar verməyə çalışır və o ani qərardan onu çəkindirmək üçün, onu həqiqətən də düzgün qərar verdiyini ona izah etmək üçün və yaxud düzgün qərar verməliyini izah etmək üçün mənə elə gəlir ki, psixoloq institutuna çox ehtiyacımız var. Mən düşünürəm ki, yəni boşanma prosesində ən zərərli olan məsələlərdən biri budur.